Hər vaxtınız xeyir olsun, əziz dostlar. Mənim bugünkü mövzuma çox diqqətlə qulaq asın. Çünki bu mövzu əslində sizlərdən hər gün eşitdiyim, daha doğrusu şikayətlənən bir mövzudur. Ki, Orxan müəllim, mən dil öyrənə bilmirəm. Yəni, həqiqətən, bax, bu cümləni mən bəlkə də gün ərzində 10-20 dəfə arası eşidirəm. Və araşdıranda suallarla cavab olaraq baxıram ki, yəni, bu ona görə deyil ki, siz ingilis dilini öyrənmək üçün sizin kifayət qədər talantınız yoxdur və yaxud da ki, siz doğru metodla işləmirsiniz, doğru dəstək tapa bilmirsiniz. Çünki mən artıq bunları sizə izah etmişəm, dil öyrənməsi üçün bizə nələr lazımdır. Amma bundan da ən əhəmiyyətlisi mənim daima öz videolarımda və canlı yayınlarımda izah etdiyim psixoloji məsələlərdir. Və mən həmin tələbələrlə danışarkən, cəmi 15 dəqiqədən sonra artıq onların özgüvəni özlərinə qayıdır. Görürsünüz, yəni, əgər 15 dəqiqəyə danışıqdan sonra siz fikriniz dəyişə bilirsinizsə, bu o deməkdir ki, əslində sizin probleminiz heç də dərslə, metoddan bağlı deyil, dostlar. Düzdür, yəni, hər bir kəslə individual işləməyə ehtiyac var, dostlar. Yəni, konsultasiyalar mənim özümün bir zamanlar sıx-sıx istifadə etdiyim xidmətlərdən biriydi. Mən boşuna həmişə mentorun əhəmiyyəti barədə danışmıram. Çünki mentorun qısaca düsturu budur ki, mentor sənin bu günləri əldə etmək istədiyin bacarığı səndən öncə edən insandır. Və o sənə yalnızca ingilis dilini filan kitablardan öyrən deyil, bu yolda gedərsən qarşına hansı çətinliklər çıxacaq və o çətinliklərə necə qalib gəlməlisən, onların hamısını sənə addım-addım izah edəcək. Mən bu günlərsə qısaca olaraq 3 cəhəti izah edeyim və bununla da videomu bitirim. Birinci cəhət ona ibarətdir ki, dostlar, dil öyrənməsi başa düşmək lazımdır ki, zaman alır. Dil öyrənməsi 30 günə, 40 günə, 1 aya, 3 aya sizə verilən vədə bu qədər bəsit deyil. Mən demirəm ki, dil öyrənməsi çətindir, əsla. Amma mən deyirəm ki, dil öyrənməsi bizə vəd edilən qədər primitiv deyil. Yəni ki, dostlar, dil öyrənməsi sadə bir prosesdir. Sadəcə olaraq öz ana dilini öyrəndiyi baxsan və onu götürüb, kopyalayıb, xarici dilə tətbiq etsən, sən dil öyrənəcəksin. Amma məsələ nədir? Biz baxırıq ki, öz ana dilimizi bir neçə ay içərisində öyrənmişik. Amma eyni nəticəni xarici dilə gələndə bir neçə ay içərisində əldə etmək istəyirik. Baxın, burada artıq metod doğru olsa da, sənin planlaman doğru deyil. Bax, sən planlamanın, necə deyərlər, qurban olursan, yanlış planlaman. Bu birinci məqam. İkinci məqam ondan ibarətdir ki, dostlar, biz robot deyilik. İnsan düşüncə, his və davranışlardan ibarət. Yəni, psixologiya dediyimiz düşüncə, davranış və hisslərdən ibarətdir. Biz başa düşməliyik ki, həyat boyunca əldə etdiyimiz bacarıqlar heç bir çox asanlıqla başa gəlmir. Əksinə, bugünlər dünya çapında məşhur olan, öz sahələrində məşhur olan, mütəxəssis olan insanların həyatını izləyin, onların heç biri sizə deməyəcək ki, mən elə başladım, 3 aydan sonra bu bacarıqı öyrəndim. Xeyr. İllər alır. Dil öyrənmək də özü bir bacarıqdır. Dil öyrənmə fən deyil, fizika deyil, riyaziyyat deyil ki, 3 dənə, 5 dənə düstur əzbərliyim, bununla da iş bitsin. Düzdür, mən burada fizikanın, riyaziyyatın belə necə deyərlər, dəyərini alçatmaq istəmirəm ki, yəni 2-3 düstur bilməklə sən riyaziyyatdan. Yox, yəni demək istəyirəm ki, dil əslində fənlərdən daha rahat öyrəniləcək bir bacarıqdır. Sadəcə, dediyim kimi, psixoloji hazırlığımız yerində olarsa. Nədir bu psixoloji hazırlıq? Sadəcə dedim ki, gözləntivi doğru qoy. Gözləntivi doğru qoy ki, reallıqla özləşəndə səni incitməsin. Və nəhayət üçüncü cəhət ondan ibarət ki, dostlar, bayaq da qeyd etdiyim kimi, mütləq şəkildə bu yolda irəliyərkən, necə deyilər, başımızın üstündə duran adam deyil, hamının iddia elədiyi kimi mənim başım üstündə adam durması işləyə bilmən falan. Xeyr, əksinə sizin yanınızda olan, sizi dəstəkləyən bir insanla gedin. Yəni, mentor burada gözəl. Mentor xüsusi, belə deyim, istedad tələb edən bir iş deyil. Mentor xüsusi talantlı bir insan deyil ki, səndən ağıllıdır, güclüdür. Yox, sadəcə elə təkrarım ki, səndən öncə bu yolu keçən insandır. Onunla bu yolu keçsən, əmin ola bilərsən ki, bu yol daha maraqlı, daha məhsuldar və bir o qədər də az bezdirici olacaqdır sənin üçün. Bu üç cəhəti özündə birləşdirsən, dil öyrənmə sənin üçün heç bir halda çətin və qəliz olmayacaq. Hər birinizə olar, dostlar.